Əməkdaşımız Hürri Əliyeva hadisə yerindədir. Ətraflı məlumatı ondan eşidək. Hər vaxtınız xeyir Hürri, buyurun söz sizdədir. Bəli, ötən gün gecə saatlarında Kür-Bakı magistral su kəmərində baş verən partlayış nəticəsində ətraf əraziləri, eləcə də Bakı-Qazax magistral yolunu su basıbdır və görünən mənzərə isə budur. Operatorumuz Rizvandan xahiş edərdim ki, kadrları daha yaxından göstərsin və tamaşaçılar da artıq ərazidəki vəziyyəti tam yaxından görə bilsinlər. Əraziyə Azərsu Açıq Səhmdar Cəmiyyətinin xeyli sayda canlı qüvvəsi və ağır texnikası cəlb olunub və ərazidən suyun çəkilməsi istiqamətində işlər aparılır və Azərsu Açıq Səhmdar Cəmiyyətindən də bildirdilər ki, baş verən partlayışla, yəni boru kəmərindəki nasazlıqla əlaqədar olaraq insanların içməli su təchizatında heç bir problem olmayacaq və sakinlər digər iki kəmərdən su ilə gələn su ilə təchiz olunacaqlar. Ərazidə isə tıxacın yaranmasının qarşısının alınması üçün Bakı Şəhər Baş Dövlət Yol Polis İdarəsinin əməkdaşları da hazırda hadisə yerindədir və hərəkəti tənzimləyirlər ki, hər hansı bir problem yaranmasın və bu qurumlarla yanaşı Fövqəladə Hallar Nazirliyinin əməkdaşları da ərazidədir və siz kadrlardan da onları görürsünüz. Fövqəladə Hallar Nazirliyinin xüsusi riskli xilasetmə xidmətinin əməkdaşları, yanğından mühafizə xidmətinin əməkdaşları da buradadırlar ki, təhlükəsizlik tədbirləri davam etdirilir və bizim bununla bağlı bizim süjetlərimiz olacaq və tamaşaçılar xəbərlərin növbəti buraxılışlarında bizi izləyə bilərlər. Odur ki, bizdən ayrılmayın, kanalı dəyişməyin. Məndən hələlik bu qədər, Ramiz.